Azərbaycan hakimiyyəti eyni kateqoriyalı bir rejim olan Putin rejimi ilə əlbir olaraq Avrointeqrasiyanın regionda güclənməsinə qarşı birgə işləyirlər və belə deyək də, bütün əsas xarici siyasətin deyə, əsas məqsədlərindən biri bu prosesin regionda güclənməsinin qarşısını almaqdır, çünki bu onların hakimiyyətləri üçün birbaşa təhdiddir. Keçmiş diplomat Emin İbrahimov həbsinə etiraz olaraq 10 gündür açıqlıq edir. O, çıxışlarında və yazılarında Azərbaycan hakimiyyətinin Rusiya yönlü maşa siyasəti apardığını bildirib. Həbsinə səbəb də bu çıxışlarının olduğunu bildirir. Keçmiş diplomat iyulun 22-sində metronun Xalqlar Dostluğu stansiyasının yaxınlığında Kamal Şükürov adlı birinə bıçaqla xəsarət yetirməkdə təqsirləndirilir. Özü ittihamı qəbul etmir, diktaturanın qurbanı olduğunu deyir. Mən kimsə bıçaqla vururum, kiməsə xəsarət yetirdim, tanımadım, bu absurd bir ittihamdır. Və eyni zamanda da həmin şəxs əksinə buna yaxınlaşıb, başlayıb söyüşdürmədir, mən şoka düşdüm. Və eyni zamanda da həmin saniyə, deyir, bir 15-20 saniyə polis əməkdaşları və hətta təcili tibbi yardım da maşınla, avtomobildə ora gəldi. Ondan sonra məni həbs elədilər, saxladılar, apardılar Nizamvayın polis idarəsinin 24-cü polis bölməsinə. Emin İbrahimov 2020-ci ildə keçirilən parlament seçkilərini son damcı adlandıraraq öz ərizəsi ilə istifa yazıb diplomat kimi çalışmaqdan imtina edib. Ərizə mətnində belə yazılır. Ölkəmizdə seçki institutunun dağılması, siyasi legitimliyin əsaslarının sarsılması və azadlıqların sistemli boğulması şəraitində diplomat işləmək getdikcə daha kəskin mənəvi dilemmalar yaradır. Bugün ölkədə baş verənlər var. Ya buna susacaqsan, ya da ki danışacaqsan, susmayacaqsan. Bax, Emin susmayanlardan idi. Onun kimi insanların sayı sözsüz ki azdır. Həm bir tərəfdən adam susmurdu, digər tərəfdən də vaxtı ilə bir vəzifəsi var idi, yəni səfir faktiki olaraq ölkənin səfiri idi başqa bir ölkədə. Yəni onun bundan sonra da, deyəlim ki, diplomatik karyerası ola bilərdi. Amma adam bunların hamısından imtina etdi və məktubunda da, daha doğrusu istifa ərizəsində də onu açıq şəkildə qeyd edir ki, onun üçün bir mənəvi dilemma yaranıb. O ya irticanın yanında olmalıydı, yalan danışmalı idi və irticaya dəstək verməli idi, ya da ki, həqiqəti deməli idi. O, indi həqiqəti deməyi seçdi. Və həqiqəti bugün deyənləri də hal-hazırda biz görür ki, həbs edirlər. Emin İbrahimova qarşı cinayət məcəlləsinin xuliqanlıq niyyəti ilə sağlamlığa qəsdən ağır zərər vurma və xuliqanlıq maddələri ilə ittiham irəli sürülüb. İbrahimov deyib ki, Nizami rayon 24-cü polis bölməsində ondan telefon parolunu tələb ediblər, imtina edəndə isə elektroşok veriblər.